Salam, hər birinizi xoş gördük. Bu gün sizlərlə valideyn-uşaq münasibətləri haqqında danışacağıq. Ən çox verilən sual valideynlər tərəfindən verilir ki, uşağım mənim sözümə baxmır, o mənim dediyimdən hərəkət eləmir. Biz bu mövzuya başqa cür yanaşacağıq. Yanaşmamız necə olacaq? Ümumiyyətlə bir şeyi anlamalıyıq ki, hər bir övlad, uşağınızın ruhu bu dünyaya sizlərə bir şeyləri öyrətməyə gəlir. Biz bunu talim aksiyası xəritəsində zaten üzə çıxarırıq. Amma əvvəlcə onu deyim ki, bu günlərin valideyn niyə idarəçiliyi seçir? Niyə hər şeyin öz istədiyi çərçivədə baş verməsini seçir? Burada əgər övladda bir problem varsa, amma məsələnin 90% valideynlərin üzərində yatır. Ona görə də siz valideynlər əgər öz uşaqlarınızı bir çərçivənin içərisinə sığışdırmaq istəyirsinizsə, bunun səbəbini öz şuuraltınızda axtarmalısınız. Ən əsası da övladımın başına bir iş gələr düşüncəsi ki var. Baxın, bu sizin şuuraltınızda olan o qorxularınızdır. Gəlin o şuuraltınızda olan qorxuları birlikdə təmizləyək.